Birinci vitse prezident Mehriban Aliyevanın təşəbbüsü ilə yaradılan, bu yaxınlarda bir yaşını qeyd edilən Dost İnklüziv İnkişaf və Yaracılıq Mərkəzinə ötən dövr ərzində 500-dən çox vətəndaş müraciət edib. Onların arasında müxtəlif sahələr üzrə məzun olanlar da var. Mərkəzin fəaliyyəti haqqında daha ətraflı növbəti video materialda. Sosial cəhətdən həssas qrupların yaradıcı potensialının ortaya çıxarılması və inkişafı cəmiyyəti inteqrasiyasında mühüm rola malik Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi 121 nəfərli auditoriumla müxtəlif peşə yaradıcılıq studiyaları, kitabxana, inzibati otaqlar, yeməkxana və digər fəaliyyət otaqlarından ibarətdir. Hazırda mərkəzin xidmətlərindən 292 benefisiyar yararlanır. Buranın mənə nə qazandırdığı barədə danışsam, əminəm ki, efirin vaxtı bəs eləməz. Yəni, hədsiz dərəcəm mənə çox şey qazandırıb. Mənə özümü ixtirə eləməkdə, özümə bir çox şeyləri tapmaqda mənə yardımcı olub. Çox gözəl dostlar qazandım. Çox... Necə, müəllimlərin sevgisi qazandım, həm öz sevgimi müəllimlərə sevdirdim. Biraz utancaq idim, amma bura gələndən sonra özümü inkişaf elətdirdim. Biraz da həyatım düzündə sıxıcı idi. Burada yeni dostlar tapdım. Daha maraqlı oldu həyatım. Asif Qasımov mərkəzin təlimçisidir. İndiyədək 14 benefisiyara peşə sirlərini öyrədib. Onlardan ikisi artıq məzun olub. Mərkəzimiz olaraq da. Şərt burada deyir ki, minni bu. Peşənin örgənsi. Təbii ki, biz seçirik. Hansılar ki, peşəyə uyğundur. İşdiləsi olaraq peşəni davam edək. Bir çoxu da var ki, onlara art terapiyaya keçirik. Ümumilikdə mərkəzdə 6 yaşdan 44 yaşadək vətəndaşlara 14 fəaliyyət istiqamət üzrə təlimlər keçirilir. Biz onu Dövlət Məşğulluq Agentliyinə əlbəttə ki, göndəririk, sertifikatımızı da təqdim edirik özümüzdə. Çünki Dövlət Məşğulluq Agentliyi bizim nazirlik nəzdindədir də, bilirsiniz. Və həmin şəxsə aktivlərin verilməsini çalışırıq, təmin edək və onun, yenidirəm, özünə məşğulluqla təmin olması, əlinə bir gəliri gəlsin, evdə oturmasın. Mərkəzə qəbul üçün müraciət Dost Mərkəzlərində və ya Sosial Xidmətlər Agentliyinin yerli qurumlarında həyata keçirilir. Səkinə Bababəyova, Elvin Qəhrəmanov, ASTV Xəbər.